Şaxta, soyuq, yağış, cəhənnəm istisi, gözünü açdığı dədə-baba torpağını məcburi şəkildə tərk etmək, qatar vaqonlarında gecələmək, sonra çadır şəhərciyinə köç etmək, min bir əziyyətə, əzaba qatlaşmaq, 28 il yurd həsrəti ilə yaşamaq. Bütün bunların qarşılığında isə sabaha olan ümid, bitib tükənməyən arzular. Artıq o arzular gerçəyə çevrilir, ayrı düşdükləri yurd niskili, qovuşduqları torpaq sevgisi ilə əvəz olunur. 30 ildən sonra bu həsrətə qovuşuruqdur. Bu qovuşmaq elə bir şeydir ki, yəni 30 ildən sonra sən qayıdasan öz torpağına, görün indi mən qayıdanda tək, mən tək gəlmişəm bura, amma indi qayıdıram öz ailəm 5 nəfər. Üç ay bundan əvvəl 28 ilik həsrətdən sonra Zəngilanın Ağalı kəndinin sakinləri azad olunan dədə-baba torpaqlarına ayaq basanda məcburi şəkildə tərk etdikləri ev eşiklərini axtardılar. Amma düşmən kəndi talayıb aparmış, Ağalını yerlə yeksan etmişdi. Qalan yalnız quruca torpaq bir də Ağalı sakinlərinin bu torpağa yaşamaq üçün qayıtmaq arzusu idi. Müzəffər ordusu ilə düşməni torpaqlarımızdan təmizləyən Ali Baş Komandan Prezident İlham Əliyev həmin gün Ağalı sakinləri ilə birgə arzuların gerçəyə çevrilməsinin təməlini qoydu. Burada 200-dən çox ev tikiləcək, məktəb, uşaq bağçası, poliklinika. Ondan sonra iş yerləri yaradılacaq. Bax, bugün mənə verilən təqdimat göstərir ki, böyük firma, camış firması yaradılacaq, pendir istehsalı olacaq, əkin sahələri burada nəzərdə tutulub, su elektrik stansiyası, elektrik, yəni bütün şərait yaşamaq üçün nə lazımdırsa burada olacaq və burada tətbiq olunacaq texnologiyaların bir çoxu hələ ki Azərbaycanda yoxdur. Bəli, işğaldan azad olunan ərazilərimizdə sakinlər üçün yaradılan yüksək şərait ilk növbədə Azərbaycan dövlətinin vətəndaşına olan münasibətidir. İnsan amilinin prioritet elan edilməsi, ləyaqətli, layiqli həyat şəraitinin yaradılması ölkəmizdə sosial siyasətin əsasını təşkil edir. Bu həm də Azərbaycanın dünyaya təqdim etdiyi yeni inkişaf modelidir. Bu modelin müəllifi Prezident İlham Əliyev Qarabağ və Şərqi Zəngəzurda görülən bərpa və yenidən qurma işlərini diqqətdə saxlayıb, azad olunan ərazilərimizdə mütəmadi səfər edərək tapşırıq və tövsiyələrini verir. Maksimum sürət və keyfiyyətə əsaslanan işlərin nəticəsində bugün xarabalıqlar üzərində qəsəbə tipli ağıllı kənd ucalır. Bugün bax, gözəl Zəngilan torpağında həyat qururuq və həyat qayıdır Zəngilana, başqa yerlərə, Şuşaya və siz yaxşı bilirsiniz ki, bu bölgənin inkişafı üçün nə qədər böyük işlər görülür. Bugündən Ağalıda yeni həyat başlayır. Sakinlərin rahat yaşayışı üçün bütün imkanlar yaradılıb. Rayonda yeni avtomobil yolları salınıb, dəmir yolu çəkilir. Sakinlərin və bölgəyə gələn turistlərin rahatlığı üçün yeni havalimanı inşa olunur. Salınan yeni aqroparklar bölgənin ərzaq təminatı ilə yanaşı daimi iş yerləri üçün hesablanıb. Biz Ali Baş Komandan İlham Əliyevin sayəsində onun 44 günlük müharibətə qələbə çaldığımıza görə, şəhidlərimizə, şəhid anaları qarşısında mən də bir şəhid bacısı kimi baş əyirəm. Qazilərimizə can sağlığı arzulayıram. Belə 30 illik həsrətimizə son qoyulubdur. Biz qayıdırıq öz torpağımıza, öz elimizə. Həsrətimizə son qoyulubdur. Necə deyə bilərik ki, biz o xətənə sevinçliyik ki, gələndə biz göz yaşlarına gəlmişik, arazdan keçib gəlmişik. Gələndə mən 4 uşaq, körpə uşaqları qucağımda gətmişəm. 29 il yataqxanada 4 uşaq böyütmüşəm, təhsil vermişəm, 4-ü də ailəlidir, 9 nəvəm var, övladlarım da hamısı bizim arxamızda da onlar da gələcəklər. Neçə illər bu vətənin həsrəti ilə yaşamışıq, bu vətən həsrəti ancaq çəkən adam onu bilir ki, vətən həsrəti nə deməkdir. Bugünkü gün həqiqətən də qürur verici bir gündür, bunun üçün biz
prezidentimizə, onun xanımına çox minnətdarıq, təşəkkür edirik ki, bugünkü günü bizə yaşatdı. Ordumuzun səyi nəticəsində prezidentimizin dəmir yumruğu ətrafında birləşdik və bu 44 günlük qalibiyyətə nail olduq. Ağalda görülən işlər davam edir. Kəndin genişləndirilməsi və əlavə 150 evin, o cümlədən 2 mərtəbəli, 3 mərtəbəli mənzil tipli evlərin inşası nəzərdə tutulur. Məşğulluq, məktəb, bağça, tibb məntəqəsi, asan, dost mərkəzləri, yeni iş yerləri, bir sözlə, rahat yaşamaq və çalışmaq üçün bütün şərait yaradılıb. Düşmənin xarabalığa çevirdiyi Qarabağ və Şərqi Zəngəzurun yenidən qurulması, azad edilən torpaqlarımızda həyata keçirilən nəhəng layihələr Azərbaycanın qüdrətinin göstəricisidir. Südabə Cangirli, ASTV Xəbər.